Nə qədər Allah Teala bizə möhlət verib, Allahın çağırışına cavab verək. Nədir Allahın çağırışı? وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِّنْ رَبِّكُمْ وَجَنَّةٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضِ اُعِدَّتْ لِلْمُتَّقِينَ. Allah Teala buyurur ki, müttəqilər üçün. Kimdir müttəqilər? Allahdan qorxanlar, gizlində və aşkarda, hər bir halında Allahın nəzarətini fikirləşənlər Allahdan qorxan qullardır. Allah Teala buyurur ki, müttəqilər üçün, yəni Allahdan qorxanlar üçün hazırlanmış enliliyi yerlər və göylər qədər olan cənnətə və Rəbbimizdən olan bir bağışlanmaya tələsin. Allah Teala çağırır cənnətə. Lakin Allahdan qeyriləri hara çağırır? Asiliyə. Allah Teala buyurur ki, "Vallahu yuridu en yetuba aleykum." Allah sizin tövbələrinizi qəbul etmək istəyir. "Və yuridul-ledine yettebi'un şehavat en temilu meylen azime." Lakin Allahdan qeyriləri, şəhvətlərə uyanlar, asililərlə məşğul olanlar sizi Allahdan qeyri şeylərə dəvət edirlər. Yayındıran şeylərə.